Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Bakıda polis nişanlısını öldürüb, özü isə intihar edib. Bu barədə Qaynarinfoya Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin bölmə rəisi Zeynif Hüseynov məlumat verib. O bildirib ki, bugün günorta saatlarında paytaxtın Nərmanov rayonu ərazisindəki evlərin birində Xəzər rayon polis idarəsinin əməkdaşı Tural Aslanov qısqancılıq zəminində nişanlısı Günay Cabbarovanı qətlə yetirdikdən sonra özü də intihar edib. Faktla bağlı araşdırmalar aparılır. Bu sözleri Ermənistanın baş naziri Nikol Paşinyanın Moskva səfəri ilə bağlı danışan erməni politoloq Grant Melik Şahnazaryan deyib. Rusiyalılar üçün bu resurs artıq tükənib. Nikol gedir. Bu yaxşı xəbərdir. Pis odur ki, cəmiyyətimiz heç olmasa nəyisə xilas edə bilmədi. Nikol verəcəyi hər şeyi təhvil verdi. Bizdən nə almaq istədilərsə aldılar.